Sevinç xanım və hörmətli izləyicilər, əvvəlcə mən dəqiqləşdirmək istəyirəm ki, Elçin Məmməd Sumqayıtda yaşayıb fəaliyyət göstərən bir hüquq müdafiəçisidir. O, Azərbaycanda insan haqlarının vəziyyəti ilə bağlı hesabatı yazandan az sonra şərlənərək həbs olunub və onun siyahıya salınmağı simvolik xarakter daşıyır. Yəni, o bütövlükdə Azərbaycandakı siyasi məhbusların hamısını təmsil edir. Orada hər bir ölkədən simvolik adlar salıblar siyahıya. Amma bizim üçün üzücüdür, əslində xəcalət vericidir ki, biz görün kimlərlə, hansı ölkələrlə bir sıradayıq. Neçənci dəfədir ki, İlham Əliyev ona nail olur ki, biz dünyanın ən geridə qalmış, ən qəddar, insanlığa düşmən kəsilmiş rejimlərlə bir sırada olaq. Azərbaycana bu yaraşırmı? 105 il bundan öncə bütün şərq aləmində cumhuriyyət qurmuş, demokratiya qurmuş bir millətə yaraşırmı? Dünyanın ən geridə qalmış diktatorlarına bir sırada qalmaq. Yani Azərbaycanda biraz əvvəl vurguladım, 100 nəfər siyasi məhbus hələ də var. 2013-cü ildən bir ildə rejim imkan vermir ki, siyasi məhbusların sayı 100 nəfərdən aşağıya düşsün. Hər il əlbəttə onların arasında müddəti başa çatanlar olur. Bəzən bir neçə ildən bir əf fərmanları olur, amnistiyalar olur. Onlar çıxırlar azadlığa və dərhal yerləri doldurulur. Təsəvvür edin, 9 ildir ölkədə siyasi məhbusların sayı 100-dən aşağıya düşmür. Bəli, Azərbaycanın bu sıraya salınması birbaşa ABŞ Dövlət Departamentinin, demokratik dünyanın Azərbaycan hakimiyyətinə və cəmiyyətinə mesajıdır. Və təkcə bu deyil ki, son günlərdə təkcə Tofiq Yaqublu ilə bağlı ABŞ Dövlət Departamenti İki dəfə açıqlama verib. Bəxtiyar Hacıyevin qanunsuz həbsi ilə də bağlı iki dəfə açıqlama verib. İndi Azərbaycan hakimiyyəti fikirləşir ki, versinlər də açıqlamadır. Deyirlər ki, dərhal azad eləyin. Tələb eləyirlər ki, operativ qaydada azad eləyin. Biz də eləmirik. Yeri gəlmişkən, bu tələblərə artıq Avropa Birliyi ilə qoşulub. Amma adamlar başa düşmürlər ki, onlar bu günləri ABŞ-ın, Avropa Birliyinin çağırışlarına əməl etməyə bilərlər. Amma həmin dövlətlərin, həmin güc mərkəzlərinin üzü dönəndə onun əziyyətini bütövlükdə Azərbaycan xalqı çəkmiş olacaq. Azərbaycan bütün dünyada repressiv hakimiyyət kimi tanınır. Repressiv rejimlərdən biri kimi tanınır. Və azacıq gerçəkdən də millət dərdi çəkən bir hakimiyyət olsaydı ölkədə, bugün Qarabağ münaqişəsinin nizama salmasının masada olduğu bir zamanda, Avropa Birliyinin, ABŞ-ın bu prosesin içində olduğu bir zamanda ermənilərin və havadarlarının Azərbaycanın o Qarabağ bölgəsində hələ də yaşamaqda olan 30-50 min neçə mindirsə Qarabağ ermənilərinə əlahiddə status, təhlükəsizlik tələb elədikləri bir məqamda Azərbaycanı dünyaya repressiv bir hakimiyyət kimi təqdim eləməyə qətiyyən vicdanı yol verməzdi gerçək milli hakimiyyətin. Çünki bugün Azərbaycan dünyaya nə qədər repressiv hakimiyyət kimi təqdim olunursa, Azərbaycanda nə qədər çox insanın hüququ pozulursa, bu Azərbaycanın milli maraqlarına vurulan zərbədir. Bu günləri təkcə Tofiq Yaqublunun, Bəxtiyar Hacıyevin, Niyaməddin Əhmədovun, Əli Əliyevin, Abid Qafarovun, İlham Aslanoğlunun, Əvəz Zeynallının, Şahin Hacının, Razi Alışovun və saysız hesabsız digərlərinin hüququ pozulmur. Onların hüquqlarının pozulması Azərbaycanın hüququnu pozur. Çünki bütün dünya düşünür ki, bu Azərbaycan hakimiyyəti özünün ölkəsindəki milli çoxluğa bu cür yanaşırsa, bəs o Erməniyə necə yanaşacaq? Bax, bu sualı, bu şansı bizim düşmənlərimizə bu hökumət verir. Özünün bu repressiv mahiyyəti ilə verir. Özünün bu qisasçıl mahiyyəti ilə, kini ilə verir. Azərbaycan xalqına olan kini ilə, bütün demokratik düşərcəyə olan kini ilə dünyaya, o cümlədən erməni havadarlarına bu şansı verir ki, Azərbaycandan daha artıq hüquq tələb eləsinlər Qarabağda yaşayan ermənilər üçün. Çünki Azərbaycan hakimiyyəti durub dünyaya deyə bilmir ki, mən bu ölkədə siyasi, etnik, dini və s. mənsubiyyətindən asılı olmayaraq hamıya onsuz da konstitusion hüquqları təmin etmişəm. Heç kim şikayət edə bilməz. Görürsünüz, hamının hüquqları təmin olunur. O cümlədən erməni milli azlığının da hüququ təmin olunacaq deyə bilməz. Bütün dünya bilir ki, bu ölkədə repressiv
halkıyla düşmənçiliği eləyən bir hakimiyyət var. Bütün dünya bugün şahiddir ki, il başlayan kimi hansı həvəslə İlham Əliyev siyasi partiyalar haqqında yeni mürtəcə qanunu qəbullədi və ortada qalmış az sayılı real müxalifəti də sıradan çıxarmaqdan ötürü bütün gecə gündüz planlar qurur. Nazirlər Kabinetinə göstəriş verib. Təcili 2 aya qeydiyyatı olmayan partiyaların necə cəzalandırılması ilə bağlı da bir qanun gəlməlidir. Ancaq cəza, ancaq repressiya, ancaq həbs, ancaq divan tutma, ancaq xalqla mübarizə və nəticədə səndən, məndən, ondan, ötənlərin hamısı Azərbaycana dəyir. Əziz həmvətənlər, Allah rəhmət eləsin, Məmməd Araz'ın dediyi kimi, bəli, səndən, məndən, ötənlərin hamısı Azərbaycana dəyir, Azərbaycanın milli maraqlarına dəyir. Hətta onu da dərk eləmirlər ya da dərk eləsələr də veclərinə deyil ki, bugün Azərbaycanın dünyada repressiv bir dövlət kimi tanınması məhz o sülh masasında, danışıqlar masasında bizim əleyhimizə əks tərəf tərəfindən istifadə olunacaq. Bizə qarşı beynəlxalq təzyiqlər üçün istifadə olunacaq. Bugün dünya siyasi güclə, yumşaq güclə idarə olunur. İmic hər şey deməkdir. Və Azərbaycanın imicini bərbad edirlər. Azərbaycanda azad fikirliyi boğmaqla və dünyada rüsva etməklə Azərbaycanı çox böyük imkanlardan məhrum edirlər. Əziz həmvətənlər, həqiqətən də çətin bir dövrlərdən keçirik, amma yenə də, hətta bu şəraitdə də taleyimiz öz əlimizdədir. Biz o taleyimizə sahib çıxa bilərik. Dünyanın bütün xalqları bənzər çətin mərhələlərdən keçiblər, keçməyi bacarıblar. Biz də keçməyi bacarmalıyıq, taleyimizə sahib çıxmağı bacarmalıyıq. Sağ olun, sağlıqla qalın.